Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərim. Sizə bugün Zabrat qəsəbəsində magistral yolla məsafəsi 150 metr olan həyət evini təqdim edəcəm. Evin sənədi evin və torpağın kupçasıdır. İpotekaya da yararlı sənəddir. Ev Zabrat qəsəbəsində Louvre Plaza Şadlıq Sarayının yaxınlığında yerləşir. Tam olaraq 3 sotun içərisində tikilib. 5 otaqlı həyət evidir. Videomu sona dək dinləsəz, bütün məlumatını eşitmiş olarsınız. Evin yarı hissəsi tamet daşlarla döşənilib, bir hissəsində isə əkin üçün sahə saxlanılıb və çox gözəl meyvə ağaçları, gülü çiçəyi əkilib. Həyətin yarı hissəsi navestlə örtülüb. Divarları kabançık daşlarla döşənilib. Tamamilə şəxsi özü üçün tikilmiş evdir. Tikilən zaman qətiyyən satış üçün nəzərdə tutulmamışdı. Çox keyfiyyətli və bahalı materiallarla tikilib. Evin fasadı və həyətin divarları kabançık daşlarla. Yerdən 5 daş kürsüdədir. Darvaza qapısı pult sistemi ilə idarə olunur. Mən inanıram ki, bu evi çox bəyənirsiniz. Çox gözəl kommentlər yazırsınız videolarımın altında. Buna görə də sizə xüsusi təşəkkürümü bildirmək istəyirəm. Başlayaq evin içərisində. Bu evin koridor hissəsidir, giriş hissəsidir. Evdə hazırda yaşayış var. Bu evin mətbəx hissəsidir. Mətbəx deyim, zal deyim, bilmirəm. Yəni ki, videodan da necə görünüş olduğunun şahidi olursun. Bu mətbəx mebeli satılan zaman evin içərisində qalacaq. Evin həyətinə mətbəxdən birbaşa çıxış qoyulub. Ev dörd tərəfdən də qoşadaşla tikilib. İstilik sistemi kombidir. Evin iki dənə sanuzeli var. Hörmətli izləyicilər, evlə bağlı əlavə sualınız olsa, istədiyiniz vaxt zəng edib əlaqə saxlaya bilərsiniz. Bu evin ikinci sanuzel otağıdır. Bir daha qeyd etmək istəyirəm. Evin sənədi, evin və torpağın kupçasıdır. Bu uşaq üçün nəzərdə tutulmuş yataq otağıdır. Qaz, su, ışıq daimidir. İstirik sistemi kombidir. Bu isə evin zal otağıdır. Çox böyük otaqdır. Başlayaq, buradan göstərim sizə. Çox zövqlə dizayn edilmiş evdir. Kim alacaqsa, Allah can sağlığı qismət eləsin. Evin ümumi sahəsi 210 kvadrat metrdir. Düşünürəm ki, bütün məlumatı təqdim etdim. Bu isə çox gözəl bir yataq otağıdır. Tikinti zamanı çox zövqlə dizayn edilmiş evdir. Evin qiyməti 120 min manatdır.
real alıcı olsa qiymətdə də razılaşmaq mümkündür. Bu isə sonuncu yataq otağımızdır. Videomu sonunda izlediğiniz için teşekkür ederim. Bu kimi videoların devamını izlemek isterseniz kanalımıza abone olabilirsiniz.